Biz kocalar, biz yaşlılar. Öyle hareket edelim. Koca nesli, zaman nesli örnek olsun. Kanacan lan o. Senin nazar olur. Gelen de meşe desek. Darbazan ile böyle. Dolap gelmişim da kap. Harabın da öyle sen burada. Benim problemim var. Derdinin dermanı. Bir banka bal. 150 gram kaşık buz. 100 gram da fındık. Bu medeni. Esnaf Ali. Teladı. Sürçaladı. Hele sakladı ki sürçaladı. Adam sürü de adam balasın. Hadi yaxşı da sakal aparma da ben beynime sen baktım da. Aynen aynen. Bana, bana sert eleme. Nene yok el. Nene yok. Nene'ni koysam yolda hoşuma gelir. Havı kızın derdi mən qof quru quru tut deyə. Yol hərəkət qaydalarını pozmuşuz. Sizin sürücü itkilidir. Təhlükəsizlik kəmərindən də düzgün istifadə eləmir. Kim təhlükəsiz kəmərin içində taxır? Allahım olsun. Taxıb da nə taxmalı? Ay canım! Ay! Ay canım! Gəlir o əngin alıb tanımı dağıdaram. Nə var bacan mən? Neçə gündür yollarda qalmışam. Harda qalmalı? Mən min! Ay! Əməz de! Farmazorluq eləmək var. Əsəb gəlməli oynama. Belə-belə gəlsəm. Yəzdənəm olay. Tüfürüm sən axsaqqalığa mən. Qaydan da səni orada görməyim. Sən ola, sən ol. Dovşan öldürməkdən bezmiş ol, ey ya. Get, get. Heç olmasa yaxşı fırzat verirlər ki. İşimiz də yaxşı maaşımız da. Babam sən maaşını yesin. Öz bədən temperaturamdan sizin İstəyirəm. İstəmək istəyirsən, ha? Başı o kim qırxırdı? Bırak ki, sən başı qırxacaq mənə, ha? Aşağını elə. Bizə eləyirox da, burada balıq zat tutmuruq ki, masaj eləyirox da. Ay, narlıyıblar eləmi? Əlinin bərəkəsinə qurban olunma, buna qoyaq. Ay bu kapıya herişe gelek. Abalam bu kapıya herişe gelek. Ma göz koyma bala. Ma kesene kazandım. Eziye çekmişim, zor gelmişim. Sen kapına gelmişim. Hoş gelmişsin, hoş gelmişsin. Şükür Allah'a ki sen de gelmişsin. Ha utanmırsan sen. Neven yaşta kıza elçi düşmüşsen ha? Şimdi öyle de öyle olur. Ver bakayım, hesaplaşmaya değmez. Hiç biz kızı da görmemişiz, değil mi hala? Rahatsız. Rahatsız. Zaldı bala, Allah hoşbaxt eylesin. Aşağı salın, yerin değişti olsun. Bunun basın bağırma. Hayır. O gelmiş o. Ölüp çeydeceğim ben de. Ama hatelerimiz kalacak bu dünyada. Sen de kulağımın dibinde. Ben sana kızıl değilsen. Sen uzbatından bak düşmüşüm yollara. Sen bahçe kimi kovalayacak.